geldi yoktu. Ben yoldaşımı zeh vurdum dedim, onlar oradan buraya gelirler. Yoldaşımı zeh vurdum, yoldaşım geldi. Yoldaşıma dediler ki, Pramoy Daxili İşlər Nazirliyinin nazirinin əmridir ki, səni tutub aparıb içəri salmaq. Cənab Vilayət Eyvazovun əmridir ki, güya mənim yoldaşımı aparıb tutub içəri salmaq. Bir müddət öncə kanalımızda Sumqayıt şəhərində yaşayan Füzuli rayonundan keçmiş məcburi köçkün Mirələm Dərgahovun polis əməkdaşları tərəfindən həbs olunması ilə bağlı şikayət yayımlanmışdı. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi kanalımıza açıqlama verərək mövzuya aydınlıq getirib. Start. Sumqayıt şəhərində yaşayan Füzuli rayon sakini Mirələm Dərgahovun ilk evliliyindən olan keçmiş həyat yoldaşına olan məhkəmə qərarına əsasən aliment borcunun ödənilməsi məqsədi ilə Füzuli rayon polis şöbəsinin əməkdaşları tərəfindən yeri müəyyən edilərək saxlanılıb. Saxlanılan Dərgahovun adiyyatı üzrə təhvil verilməsi istiqamətində tədbirlər davam etdirilir. Statın sonu. Mənim yoldaşım teröristdir, mənim yoldaşım narkomandır. Mənim yoldaşım ne dedi mənim yoldaşımı? Gəlirlər tutup aparırlar nazirin adıyla. İndi ay Daxili İşlər Nazirliyi. Ay Azərbaycanın məmurları. Belə zulüm olmaz. Belə zulüm. Adam siz rahat formada deyin. Yəni Füzuli polisi gəlir. Heç bir cinayət törətməyib. Heç bir cinayət törətməyib.